aleykum. Sağ ol. Az çok kolay. Bu falan hafta çarpıyla. Yaxşı. Kolay sağ. Hər dəfə hərbiçilərimiz tərəfindən kanalımıza maraqlı video sujetlər göndərilir. Bu dəfə isə vətən müharibəsində igidlik göstərən əskərlərimiz Laçın rayonundan nahar etdikləri videonu çəkib göndəriblər. Videoda əskərlərimiz bütün Azərbaycan xalqına salam göndəriblər. Həmin qürur verici görüntüləri sizlərə təqdim edirik. Assalamu alaykum. Sağ ol. Bu falan hafta çarp elə. Yaxşı. Şey, arzum hanım, sabun var. Ne var öyle? Türmədə də bir şey. Ya video duruyor. Ha video. Salam aleyküm. Gel yapalım. Ben sen ne dedim? Çabuk pasta koç. Hala. Hala. Azer. Azer ve bizim danalı kesli vermene danası yiyor. Azer. Eşk olsun Gədəbəylilere, Gəncəlilere, Azerbaycan halkına. Böyle inanasız Taşna, ne diyebilirsin? Aç Taşna, ne diyebilirsin? Ne diyeyim kadınım? Allah hamını korusun, saklasın. İnşallah. İnşallah sağ salamatlayın. İnşallah, burada yemeğimiz pişir, burada da. Burada bizim dağlar. Laçının dağları. İnşallah Laçından kesip Kəlbəcərə gedərik.